Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Stat. Düşmənə qarşı görülən cavab tədbirləri davam edir. Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində bölmələrimizin mövqeylərini və yaşayış məntəqələrimizi müxtəlif silahlardan atəşə tutub. Dünən gün ərzində düşmənin bir neçə istiqamətdə hücum etmək cəhdinin qarşısı qətiyyətlə alınıb. Döyüş texnikası və canlı qüvvəsardan xeyli sayda itki verən düşmən geri çəkilib. Görülən cavab tədbirləri nəticəsində düşmənin 1-ci Ümum Qoşun Ordusu komandanının muavini Polkovnik Artur Sargisyan və 18-ci Motoatıcı Diviziyanın rabitə rəisi Mayor Aram Qazaryan məhv edilib. Bundan əlavə, 1-ci Ümum Qoşun Ordunun Artilleriya İdarəsinin zabiti Polkovnik Leytinant Aseryan, 2-ci Motoatıcı Alayın komandanı Hunan Hayrumyan yaralanıb. Və 5-ci dağıtıcı alayın 3-cü taborunun komandir muavini Roman Tunyansa itkin düşüb.